Kaplasov. Alabaca ve Çakçakların muhafızası bu. Xeyir olsun, akşamınız xeyir olsun. Azərbaycandan ictimai tərəfindən dəvət olunub böyük oyun sonrası mətbuat konferansına xoş gəlmişsiniz və ilk olaraq Xəzərkan baş məşqçi Yunus Hüseynova söz verir. Buyurun, Hüseynova. Bugünkü oyunda bilirsiniz ki, Neftçi ilə Xəzər Ləkədən oynayam ki, deyil oldu. Ona görə də bugünkü oyunu həddindən artıq ciddi aldıraq. Bizdə biraz zədəli futbolçularımız da var idi. Yəni ki, Skarlatagi zədəli meydançaya çıxmışdı. Ona baxmayaraq, yəni ki, vuruşdu. Amma 10 nəfər qaldıq, azlıqlar qaldıq. Komanda uşaqlara təsir edir. Bilirsiniz ki, hansı gənclərdir. O dərəcədə də deyimsiz ki, onlar da Baslan Arbeynə o qədər də tezlik etdi. Amma ona baxmayaraq, bir xal gördük. Bu oyunun, yəni ki, gedişatından səhvlər edirdik. Yəni ki, səhvlər çox elədik. O da 10 nəfər qalmağımızın rübatından olduğu üçün.
10 nəfər onda bir xal götürdülər, buluşdular. Uşaqları təbrik edirəm bundan. Neftçi komandasına da uğurlar arzulayıram. Amma indi ola bilər mən də səhv deyə bilərəm. Ola bilər ki, indi bu videoyu yazıda biz baxacağıq. Amma mənə də gəlir ki, mən yaxın idim. Orada Skarlata ikinci sarı vərəqədə təmiz topu götürmüşdü. İndi onu yəqin ki, baxanlar qeyd edirlər PFL-də. Amma bir xoşa gəlməz bir hal oldu ki, mən məsələn, mən bunu həmişə demişəm, indən sonra da deyirəm ki, bu Neftçi komandasının 15 nömrəli 13-cü o Ramos. Ramos çox, yəni ki, xoşa gəlməz bir iş gördü. Siz, bizim Orxan da zədəli doğub, bilirsiniz ki, əyarının dizinin ameliyyatı olmuşdu o. Ona görə də dizində ağrılar hiss elədi, burada böyük bir şey yox idi. Yəni ki, amma topu qaytarmamaqda o, yəni ki, o Neftçiyə həm yaraşan hərəkət eləmədi, həm də bu oyuncu həmişə belə qeyri-etik normaların hərəkətlərlə seçilir. Yəni ki, siz, inandırım sizi ki, elə epizodlar olub ki, bizlə oyunda, şəxsən mənim, bizim Xədir Ləkəri Neftçi oyununda bizim uşaqlar qəslə də vurubdur həmən oyuncu, dirsəklə də vurubdur, zədə də yetirir, amma ona bir baxan da yoxdur. Bugünkü oyunda da mən fasilədən sonra Rəhim Məhsənovla məsələn yaxınlaşdım, ricə elədim ki, dedim, onun bir hərəkətlərinə meydançada bir fikir versin. O qəsdən o hakimə baxmayanda elə hərəkətlərindən seçilən bir futbolçu. Yəni ki, bu qədər. Uşaqları təbrik edirlər, bir xal götürdülər. Qabaqda bizim ağır oyunlarımız var, zədələrimiz də var. Ona baxmayaraq yeni mübarizə aparacaq. Bu qədər. Sağ olun. Siz mən bilirdiniz ki, komanda zaman oyuncularının formalaşı və s. İstər-istəməlisən bildiyiniz kimi, ən azı yanvara qədər komanda ilə bu heyət oynadı. Yəni, yeni oyuncular qata da bilmədiniz, oynadı bilmədiniz. Məsələ, komanda gücü çatacaq yanvara qədər. Yəni, nəyə ümid edirsiniz istər-istəməlisən? Yox, ümid edirsiniz deyəndə bizim gənc oyunculardır. Ümidimiz elə bunlardır. Hadi yəni olanımız olur. Yəni ki, ümidimiz bunlardır. Mən də inanmıram ki, hər bir oyuna çıxanda, onlar indi hər oyundan qabaq da danışırıq, hər bir iclaslarımıza da qeyd edirik ki, bizim əlimizdə olan futbolçular bunlar. Bunlarla dekabr kimi biz vuruşmalıyıq. Onu da futbolçular da dərk edir ki, dekabrın axırına kimi bu futbolçular da vuruşmalıdır. Nə olur olsun, zədəli də olsa, yəni ki, ağrısa da yenə meydançaya çıxıb vuruşmalıdır. Başqa yolumuz yoxdur. Ona görə də bugünkü oyunda da mən inandırım siz ki, bəzi futbolçularımız var idi, yarıcan oynayır. Yəni ki, o götürək elə İlyası götürək ki, Elmin Cəfarovu götürək, ikinci hissədə demək olar ki, yarıcan oynayır. Bizdə Maxsum var idi ki, demək olar ki, 4 gündür biz məşq eləmirdi. O uşaq məşq eləmirdi, ayağında problem var idi. Skarların üzrə ayağında problem var idi, məşq eləmirdi. Rasim Ramaldonovun ayağında problem var idi, 2 gün ona istirahat vermişəm ki, bu oyunu hazırlaşsın. Yəni ki, biz ancaq çempionat oyunu belə hazırlaşacağıq. Yəni ki, kimdə zədə varsa onu biz qoruyacağıq ki, heç olmasa oyuna çıxıb, oyunda can 100% özünü qoyar, oynayar. Yunus müəllim, məlum ki, yerli futbolçular, yəni yeni yerdə qatılmış futbolçular liqada bir çox. Bəs legionerlərdən getmək istəyən bir hafta yəni? Yox, bizdə legionerlər demək olar ki, 3 nəfər legionerimiz var idi. Biri Diego idi, biri Səiddi, bir də Kapsadı. Bizdə Səiddi ilə Kapsa qalıb komandamızdadır, amma Diego qarşısılar olsun ki, Zirə komandasına getdi. Amma bizdə Diego ilə Səid qalır komandamızı qalır. Kapsa ilə Səiddi. Sonunda var, yəni bu sualın davamı olaraq, yəni komandamızda yəni, limitləşdirilmiş bir heyət var, yəni istərsiniz çox onun üçün yoxdur ixtiyarımızda. İstərsiniz yəni, bu vəziyyət, komandanın rəqabətsizliyə gətirib çıxartmış ki, komandanın daxilində istərsən futbolçu bilir ki, daşı qapısı müdafiəçi, onsuz da bu meydanda çıxartmış. Mən sizdən razıyam, mən sizdən ona razıyam ki, yəni ki, rəqabət olmayanda biraz futbolçularda arxarın əşkı olur. Amma inandırım sizin ikini bilməmidir, siz şimdi, yəqin ki, inanarsınız mənim səmimiyyətimə. O uşaqlarda inanmıram ki, sən arxarınçılıq olsun, ona görə ki, mən onlardan həddini atıb ciddi olmam. Yəni ki, mən ona qoymaram ki, kimsə özündən arxarın olsun, meydan çıxacaq. Mümkün atı yox. 16 yaşlı uşaq olacaq, əgər dəyər olacaq. Yəni ki, bu qədər. Sualınız yoxsa, sağ olun, təşəkkür edin. Sağ olun, sağ olun.